Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə 7-ci sinif Namazov riyaziyyatdan qiymətləndirmə tapşırıqları tez kitabından funksiya mövzusu B variant testinin suallarını həll edəcəyəm. Keçək birinci sualımıza. Birinci sual. Funksiya Y bərabərdir. X kvadrat çıxısının 4 düsturilə verilmişdir. Argumentin mənfi 2,5-ə 3-ə bərabər olan qiyməti üçün funksiyanın uyğun qiymətləri cəmini tapın. Argument burada x dəyişəndir. X dəyişəni sərbəst dəyişən və ya funksiya argument deyilir. Y dəyişəni isə asılı dəyişən və ya argument funksiyası deyilir. Deməli, x-in mənfi 2,5 qiymətini araşdıraq. X bərabər mənfi 2,5 olarsa, onda y bərabər olacaq. Mənfi 2,5-in kvadratı, burada x-in yerini yatırıb yazırsınız, hesablayırıq. Çıxılsın 4. O deyir 6/25 çıxılsın 4. O deyir 2/25. Bir de x'e veririk 3. X beraber 3 olarsa onda y beraber olacak. 3'ün kvadratı çıxılsın 4. 9'dan 4 çıxırsınız. Qalır 5. Bunların qiymətləri cəmini istəyir. Funksiyanın ön qiymətləri cəmini. Yəni y dəyişənin ala biləcək qiymətləri cəmini. 2/125 ile 5'in cəmi edəcək. 7/125. Yəni cevap A variantı. Geçək ikinci suala. Deməli, ikinci sual. Y bərabərdir. 2x üstə görək B düz xətti OY oxunu ordinantı 5 olan nöqtə kəsərsə, B-ni tapın. Deməli, bunun qrafiki düz xətti. Düz xət Y oxunun 5 nöqtəsini kəsdiyi yerdə B-ni göstərir. Mən, yəni xassələr var ki, xətti funksiyanın düsturunda B sərbəst xətti. Bu xətti funksiyanın qrafikinin Y, yəni OY oxunu, yəni orada da oxunu harada kəsdiyini göstərir. Burada ordinat 5-dirsə deməli, burada B-si nəyə bərabərdir? 5-ə. 5 olan yerdə kəsirsən yəni. Deməli, düsturumuz olacaq artıq Y bərabər 2X üstə gələk 5. Bizdən B-ni soruşur. B-də oldu 5, yəni cavab B variantı. Konkret xassə deyəlim. Əgər bunu bilməsəz, deməli ordinat 5 olan nöqtədə kəsirsə, deməli Y oxu üzərində X 0-a bərabərdir. X-i 0-dır həmin nöqtənin. Y nədir? 5-dir. Yəni X-i 0-dır, Y 5-dir. Gətirib yerinə qoyub burada B-ni tapa olar. Deməli, 2 vurulsun, x yerine yazırız 0 üstü gelip b bərabərdir. Y yerine yazırız 5, b de bərabər 5. Belə tapa bilərsiniz. Əgər xassəni bilmirsinizsə. Gecək 3-cü suala. 3-cü sual ne deyir? Deməli, y bərabərdir. 2x üstü gelip 3 və y bərabərdir. Mənfi 7,2 çıxılsın 4 ikiz. Funksiyaların qrafiklərinin kəsişmə nöqtəsinin koordinatları hasını tapın. Deməli, iki funksiyanın kəsişmə nöqtəsini tapmaq üçün əvvəlcə bunları bir-birinə bərabərləşdirmək lazımdır. 2x üstə gələk 3 bərabərdir. Mənfi 7,2 çıxılsın 4 ikiz. Yəni, yadınıza saxlayın. İki müxtəlif funksiyanın kəsişməsindən söhbət gedirsə, onların x dəyişənin asılı olan çox adlı hissələrini bir-birinə bərabərləşdirib həll etmək lazımdır. Mənfi 4 ikiz bu tərəfə keçən olur müsbət 4 ikiz toplanır olur 6 ikiz. 3 çıxılır olur mənfi 10,2. X-ə bərabərdir. Mənfi 10,2-ni bölürük 6-ya. Deməli, mənfi 1, 4, 42, 7 dəfə. Mənfi 1,7 elədi X. X-i tapmışıqsa, indi Y-i tapmırıq. Bu X-in qiymətini istəsəz birinci funksiyada, istəsəz ikinci funksiyada yerinə qoyaraq, Y-in qiymətini tapa bilərsiniz. Mən birinci funksiyada yerinə qoyuram. 2 vurulsun, mənfi 1,7, üstə gələk 3. O da bərabərdir, mənfi 5,4, üstə gələk 3, o da bərabərdir, mənfi 2,4-ə. Deməli, kəsişmə nöqtəsinin x-i mənfi 1,7-dir, y-i mənfi 2,4-dür. Kəsişmə nöqtəsinin koordinatlar hasını istəyir. Bunlar bir-birinə vurmalısınız. Yəni, mənfi vuranı müsbət edəcək. 2,4-ü vurur 1,7-yə. 28 kədə, 14, 16, 4, 2, 8, 10, 0, 1, 3, 4. 2 virgül ayırır, o 4,8. Belə cavab yoxdur. Bir dəqiqə. Hə, uşaqlar, mən səhvi burada eləmişim. 2-nin mənfi 1,7 vuranda mənfi 3,4 eləyir. Səhv buradadır. Mənfi 3,4. Üstünün 3 gələndə edəcək. Mənfi 0,4. X-in mənfi 0,4-dür. Bu səhvdir. Bir dəqiqə. Tezdən bir də yazın. Deməli, burada olan kəsişim nöqtəsini istəyirsə bir-birinə bərabərləşdirir deyib. Çıxsın 4 ikiz. Burada deməli, 6x bərabər oldu. Mənfi 10,2-yə. X-ə bərabər oldu. Mənfi 1,7-yə. Kəti funksiyaların birini də yerinə qoyub hesablayırıq.
2 vurulsa mənfi 1,7 üstə gələk 3, o da mənfi 3,4 üstə gələk 3, o da bərabər mənfi 0,4. Deməli, x oldu mənfi 1,7, kəsişmə nöqtəsinin x-i, y oldu mənfi 0,4. Bunlar hasılın söhbə gedir deyə bir-birinə vurursunuz. Mənfi 1,7-dən vurursunuz mənfi 0,4-ə. O da 68 idi. 2 tane vericili ayıranda o 0,1-də 68. Cevab olacaq C variantı. Belə, keçək növbəti suala. 4-cü sual. Y bərabər 3,6, 2 üstə görə B. Düsturla verilmiş funksiyanın grafiki 3-2 nöqtəsindən keçirsə, deməli, x-i 3, y-i 2 olan nöqtədən keçirsə, bu grafik aşağıdakı nöqtələrin hansından keçir? Biz əvvəlcə burada B-ni tapmağa çalışaq. Yəni 3,6 vurulsun, x-in yerinə yazırıq 3, üstə görə B-ni olduğu kimi qalır, y-in yerinə yazırıq 2. Deməli, olur 10,8, üstə görə B bərabər 2, B-də bərabər məhsul toplanı tapın, cəmdən mənim toplamda çıxırsınız. 2-dən 10,8-ə çıxırsınız. B də bərabər olacaq. Mənfi 8,8-ə. B-ni tapdıq. Onda bizim düsturumuz olacaq. Y bərabər 3,6 ikiz. Çıxılsın 8,8. Bu qrafikdə aşağıdakı hansından keçər? Bu bir-bir yoxlama lazımdır. A bəndi üçün yoxlasaq. 4-ü vuranda. Eləcə 14,4. Keçməz burada. Burada yoxlasa, D bəndi yoxlasa 3, 10,8, bu da deyil, mənfi 3, deyil, mənfi 1, mənfi 1 verəndə 4, yox, bir dəqiqə, 4, D bəndi uşaqlar, burada D bəndi x-i 3 versək, y-i 2 olacaq. 3,6 vurulsun, x-i yazıram 3, çıxılsın 8,8. O da 10,8, çıxılsın 8,8. O da bərabərdir 2. Deməli, y-i 2 aldısa, deməli, bu funksiya qrafiki D 3-2 nöqtəsindən keçəcək. 6-cı sual. Deməli, y-i bərabərdir, kx üstə görə B düz xətti, o x oxunu apsisi 5 olan nöqtədə kəsir. Demək, o x oxunu 5 olan nöqtədə kəsirsə, həmin nöqtədə y 0-ə bərabərdir. Kəsir və y bərabərdir. Mənfi 4 x düz xəttlə paraleldir. Aha, 2 düz xətt bir-birinə paraleldirsə, demək, bu cavabımızla bərabərdir. Burada x dəyişənin bu cavabımızla mənfi 4-dür, k-sı mənfi 4-dür. Burada k-dır. Demək, k-la bərabər olmalı. K bərabər mənfi 4-ə. Yəni bir sözlə 2 düz xətt o vaxt bir-birinə paralel olur ki, bu cavabımızla, yəni x dəyişənin misalları bir-birinə bərabər olsun. Deməli, bizim onun da düsturumuz belə olacaq. Y bərabərdir, K-nın yerinə mənfi 4 yazanda mənfi 4 2 üstə görə B. Burada deyir, B-ni tapın deyir. Burada X-i 5, Y-i 0 olan nöqtədə keçir. Gətirib yerinə qoysaq, yəni mənfi 4 vurulsun, X-in yerinə yazıram 5 üstə görə B, bərabər 0, B də bərabər müsbət 20-yə. D variantı. Sonra növbəti sual, nömrə 7. Xətti funksiya y2 bərabərdir, 3x çıxılsın, 2 düsturə verilmişdir. Y 0,5 çıxılsın, y 1,2 fərqini tapın. Y 0,5 bərabər 3 vurulsun, 0,5 çıxılsın, 2. Yəni 0,5 nöqtəsində qiymətini hesablayırıq. O deyir 1,5 çıxılsın, 2, o da bərabər mənfi 0,5, bir də y 1,2. 3 vurulsun, x-in yerinə yazırıq 1,2, çıxılsın 2, bərabərdir 3,6, çıxılsın 2, o da bərabərdir 1,6. Bunun qiyməti oldu mənfi 0,5, çıxılsın y-in qiyməti oldu 1,6. İkisi də mənfidir deyə toplayıb qalan mənfi qoyuruq. Mənfi 2,1. C variantı. Sonra 8-ci sual. Belə bizə bir qrafik verilir. Bu xətti funksiyanın qrafikdir. Biz bilirik ki, xətti funksiyanın qrafiki koordinat oxunan kəsən düz xəttdir və bu qrafik görürük ki, bir mənfi x oxunu mənfi 4 nöqtəsindən kəsibsə, deməli x-i mənfi 4, y-i 0 olan nöqtə keçir. Y oxunu 3 nöqtəsindən kəsibsə, deməli y-i 3, y-i 0, x-i 0, y-i 3 olan nöqtədən keçir. Şəkildə qrafiki verilən funksiyanın bu cavabını tapın. Yəni bu qrafik
Kreatif Musa Graf'te Y beraber K eksi plus B yazarak burada bizden K soruşma tələb olunur. Mən de size demiştim ki, kreatif funksiyon grafikinin Y oxunu kestiği yer B'ni gösterdi. Demek B sərbəst ədədi neyə bərabərdir? 3'e. B bərabərdir 3. Demek düstur olacaq Y beraber K eksi üstə gələk. 3. Və bu da harada keçir? X'i mənfi 4, Y'i 0 olan nöqtədən. Demek K vurulsun, X'in yerini yazıram mənfi 4, üstə gələk 3 bərabərdir, Y'in yerini yazıram 0. Demek bu olur mənfi 4K bərabər mənfi 3'e, K'da bərabərdir 3 bölünsün 4. Yəni 0'dan 175. 0'dan 175. Yəni cavab B variantı. 9-cu sual. Bucaq əmsallı K bərabər mənfi 5 olan və 2 mənfi 14 nöqtəsini keçən düz xəttin qrafik açıdakı hansıdır? Belə qrafikdə verilibdir. Biz nə edirik? Deməli bu qrafikdə görürük ki, xəttin funksiyanın qrafiklərdir. Xəttin funksiyanın düsturu da Y bərabər K x üstəgəl B şəklindədir. Demek bize K'nın ve B'nin K verilibdir. Onu düsturumuz olacak. K'sı mənfi 5, 2, üstü B. Biz de bilirik ki, K'sı mənfi isə bunun xətti funksiyonun grafiki O, X oxunu müsbət istiqamətdə kör bucağına getirir ve yəni xətti funksiyası azalan funksiyadır. Demek bu da X'i 2, Y'i 2, mənfi 14, 10 nöqtə keçir. Demek mənfi 5 vurulsun. X'in yerini yazıram 2, üstü B olduğu kimi kalır. Y'in yerini yazıram 14, mənfi 14. Deməli, mənfi 10 üstə gələk B bərabər mənfi 14. B də bərabər mənfi 14 üstə gələk 10. B də bərabər mənfi 4-ə. Deməli, onda biz qrafiki vura bilərik artıq. Hə, bir də burada x oxuna kəsişməni tapaq. Xəttin funksiyanın düsturu artıq oldu bu şəkildə. Deməli, belə oldu. Y bərabərdir. K-nı tapdıq. Mənfi 5 ikiz. Üstə gələk. B-si mənfi 4. Ona çıxart 4 olacaq. Düsturumuz belədir. Bunun indi bu xətti funksiyanın O x oxuna kəsişməni tapmağın üçün X oxuna harada kəsdiyini tapmaq üçün Y-ə 0 yazmaq lazımdır. Y-ə 0 verirsək, onda düsturumuz yəni tənliyi belə olacaq. Mənfi 5 x çıxsın 4 bərabər 0. Mənfi 5 x bərabər müsbət 4-ə. X-ə bərabər mənfi 0-dan 8-ə. Demək X oxunu mənfi 0,10'da 8 0 noktasına inir, kəsir. Və sıfır. X oxu, Y oxu. Demək X oxu mənfi 0,10'da 8 noktasına kəsməlidir. Y oxu da mənfi 4 noktasında. Grafik belə olacaq. Bu formada. C variantı. 10. sual uyğumu müəyyən edin deyir. 1. Y bərabər K2 üstə gələk 6. Bunlar bir-bir yoxlamalıyıq. A bəndə yazılıb ki, K mənfi 2 olarsa funksiyanın qrafiki 2 bir nöqtəsini keçir. Baxaq görək elədimi? Deməli K mənfi 2 olanda deməli K mənfi 2 olarsa A bəndi üçün K mənfi 2 olarsa bunu düstur olacaq. Onda düstur olacaq. Y bərabərdir. Mənfi 2, 2 üstə gələk 6. Deyir 2, 1 nöqtəsini keçir. Yəni x-ə 2 verəndə y-i 1 almalı. x-ə 2 verəndə mənfi 4, mənfi 4-ün üstünə 6 yəni müsbət 2 eləyir. Ödəmədi. Minus. B bəndi üçün yoxlayaq. K bərabərdir 3. Onda düsturumuz olacaq. Y-i bərabərdir 3x üstə gələk 6. Bu da ardından keçir deyir 2 mənfi 2 nöqtəsində. x-ə 2 verəndə 6, 6-ın üstünə 6 yəni 0 eləyir. 12 eləyir. 6-ın üstünə 6 yəni 12 eləyir. Mənfi 2 nöqtəsini çəkmədi. Bu da deyil. C bəndi. K bərabər mənfi 4. Onda Y bərabərdir. Mənfi 4, 2, üstə gələk 6. Belə olanda deyir, 1, 2 nöqtəsini keçir. X-ə 1 verəndə mənfi 4, üstünə 6 yəni müsbət 2 eləyir. Həqiqətən müsbət 2. Bu nöqtədən keçir. D bəndi üçün yoxlayırıq. K bərabər mənfi 1 olanda, onda Y bərabərdir. Mənfi 2, üstə gələk 6 olacaq üstür. Bu da deyir, harada keçir elə olanda mənfi 8, 0 nöqtəsindən. X-ə mənfi 8 verəndə mənfi 8, üstünə 6 yəni mənfi 2 eləyir. 0 eləmir. Demek burada deyil. Y bəndi üçün yoxlayırıq. K bərabər 4. Onda Y bərabər olacaq. 4x üstə gələk 6. Belə olana deyil. Mənfi 2 bir nöqtəsi keçir. X-ə mənfi 2 verəndə. Mənfi 8 gedir. Mənfi 8 6 yanında mənfi 2 eləyir. Bir eləmir. Bu da deyil.
Mənə biri təkcə uyğun gəldi. C variant 1, 2, 3. Sonra ikinci üçün yazırıq. 2-də deyir ki, Y bərabər KX çıxsın 8. İndi variantları yoxlamalıyıq. Və A bəndi üçün yoxlayaq. K bərabər -2 olanda bunu da düzdür olsa Y bərabər -2 kis çıxılsın 8. Belə olanda deyir ki, aradan 2 bir nöqtəsini keçirdi. X-ə 2 verəndə edir -4, -4 çıxa 8 edir -12. Bu da deyil. B bəndi üçün yoxlayırıq. K bərabər 3 olarsa onda Y bərabər olacaq. 3x çıxılsın 8. Belə olanda harada keçir? 2 -2 nöqtəsindən. X-ə 3 verəndə 9, 9-dan 80 -1, müsbət 1 eləyir. Bu da deyil. C bəndi yoxlamalı çünki ödənmişdi. O birində D bəndi yoxlayırıq. K bərabər -1. D bəndi deyir ki, K -1 olarsa funksiyonun qrafiği -0,8 nöqtəsini keçir. -8,0 nöqtəsini keçir. Onda Y bərabər olacaq. -1 verəndə -2 çıxılsın 8. Burada X-ə -8 verəndə müsbət 8 edir. Müsbət 8-dən 8 çıxanda 0 alır. Bu doğru oldu. Demək 2-yə D uyğun gəldi. Və Y bəndini yoxlayırsınız. K bərabər 4 olarsa onda bizim düsturumuz olacaq. Y bərabər 4x çıxsın 8. Belə olanda -2 bir nöqtəsini keçir. X-ə -2 verəndə edir -8. -8-dən 8 çıxanda edir -16. Bu da deyil. Sonra uşaqlar, üçüncünü də bu şəkildə yoxlayırsınız. Vəssalam. Nə alınırsa uyğunlaşdırıb yazırsınız. Əgər videonu bəyəndinizsə, kanalıma abunə olmağı və videoya like atmağı unutmayın. Sağ olun, hələlik.